maska və əlcəyin düzgün istifadəsi necə olmalıdır? Bu çıxığının diaqnozu necə qoyulmalıdır? Uşaqlarda göz və eşitmə müayinələri nə zaman olunmalıdır? EDE Hospital'ın uzman pediatr neonatoloğu, uzman doktor Kamil Şərifov bu və buna bənzər maraqlı sualları cavablandıracaq. Bu maskələrlə əlaqədə istifadəsində çox ciddi səhvlər var. EGE Hospital'ın Amerika ve Avropa standartlarına cevap veren Reproduktiv Sağlamlıq ve Doğuş Mərkəzi xidmətinizdədir. Mərkəz xaricdə təhsil almış profesional həkim ve orta personal heyəti ilə aşağıdakı xidmətləri təqdim edir. Fizioloji ve ağrısız doğuş, keysəriyyə, neonatoloji reanimasiya. Buradaki en müasir avadanlıqlar hətta 24 həftəlik vaxtından əvvəl doğulmuşların qəbuluna imkan verir. Sağlamlığınız sağlamlığımızdır. Əlaqə nömrəsi 11-17. Hər vaxtınız xeyir olsun. Verilişimizə EGE Hospital'ın Reproduktiv Sağlamlıq və Doğuş Mərkəzinin baş sponsorluğu ilə baxırsınız. Uzman doktor Kamil Şərifov, uşaq xəstəlikləri uzmanı, neonatologiya uzmanı, təhsil və iş təcrübəsi. 2006-cı illərdə Tibb Universitetini fərqlənməklə bitirib. 2006-2007-ci illərdə Respublika Klinik Xəstəxanasında lor ixtisası üzrə internaturasını bitirib. 2008-2011-ci illərdə Qəbələ Mərkəzi Xəstəxanasında lor cərrah olaraq işləyib. 2011-2016-cı illərdə Marmara Universiteti Uşaq Xəstəlikləri və Sağlam Uşaq İzləmi Uzmanlıq təhsilini alıb. 2016-2017-ci illərdə İstanbulda özəl sektor olan Uşaq Xəstəlikləri Uzmanı və Yeni Doğan Reanimasiya Sorumlusu olaraq çalışıb. 2017-2020-ci illərdə Marmara Universiteti Yeni Doğan Reanimasiyası və Riskli Uşaq İzləmi Uzmanlıq təhsilini bitirib. Hal-hazırda EGE Hospital'da uşaq xəstəlikləri uzmanı və neonatologiya uzmanı olaraq fəaliyyət göstərir. Ötən verilişimizdən sonra bir sıra suallar ünvanlandı və bu sualların bir çoxları körpələrə və uşaqlara aid olan suallarıydı. Kamil doktorundan çəkdiyimiz verilişdən sonra. Və bugünkü verilişimizdə bir daha mən Kamil doktoru xahiş eləmişəm bizim verilişimizə gəlsin. Çünki bir sıra doktora ünvanlayacağım suallar var. Bugün təbii ki, bir pandemiya dövrünü yaşayırıq və koronavirusla bağlı bir sıra profilaktik tədbirlər həyata keçirməliyik. Amma maska necə istifadə olmalıdır, əlcək hansı formada istifadə olmalıdır, nə zaman istifadə olmalıdır və bir sıra digər suallarım var. Bunları bugünkü verilişimizin qonağı Türkiyədə təhsil almış və orada uzun müddət fəaliyyət göstərmiş uzman pediatr neonatoloq Kamil doktor Şərifovdur qonağımız. Salam Kamil doktor, hoş geldiniz. Salam Gültekin Hanım, sağ olun. Kamil doktor, sizinle çektiğimiz verilişler o kadar maraqlı olur ki, verilişten sonra da hatta bir sıra suallar ünvanlanır ve her defa da sual veririm ki, növbəti verilişimizde doktora ünvanlayacağım bu sualları. Dediğim gibi pandemiya dövrüdür ve maskaların bir çox növləri var Kamil doktor. Ama maska necə istifadə olmalıdır, hansı maskalara üstünlüyü verməliyik, bir maskanın neçə dəfə istifadə eləməliyik və yaxud da neçə saat istifadə eləməliyik. Düşünürəm ki, bu suallar tamaşaçılarımıza maraqlı olacaq. İstəyərdim bu haqda fikirlərimizi bölüşəsiniz bizlə. Gültekin xanım, maskalar, cərrahi maskalar, mən gətirdim zaten bu suallara görə, cərrahi maskalar və xüsusi təhlükəli infeksiyalardan qoruyan maskalar olmaqla iki qrupda tamaşaçılara bildirə bilərik. Cərrahi maskalar hamının istifadə eləməsi gərəkən və düzgün taxılması gərəkən maskalardır. Bu şəkildə burunun dibini, çeneni örtəcək şəkildə taxılır. Dəmir hissəsi yuxarı. Dəmir hissəsi sonra buradan buruna da sıxılması lazımdır. Bu şəkildə taxılır. İkinci bir maske qrupumuz, bu N95 kimi tanınan xüsusi təhlükəli infeksiyalardan bizi qoruyan maskalardır. Bu maskelərlə əlaqədə istifadəsində çox ciddi səhvlər var. Bunu biz küçədə də görürük, liftdə də görürük, ictimai nəqliyyat vasitələrində də görürük. Bu maskələr bir kərə bunu qəbul etmək lazımdır ki, sadəcə xüsusi təhlükəli infeksiyaya baxan həkimin, tibb bacısının, təmizlik personelinin tənəffüs yolundan keçən taxması lazım olan maskelerdir. Bu maskelerdə burada ventilyator, filtr var. Bu filtr içəri girən havanı təmizləyir. Amma çölə çıxan havanı təmizləmir.
Dolayısıyla biz bu maskeni takırıq, lifte minirik, yanımızda da bir nefer oturubdur. Buradan hava dar delikten çıktığı için normal bir nefes vermede, ağzımızdan geniş sahiden çıktığı için 1 metre yarım, 2 metre sosyal mesafe deyirik ki, bizim ağzımızdan danışırken damlacıklar yayılabilir, uzak durmak lazımdır. Burada biz fizikada 7-8. Sınıf seviyesinde delik çıkan, gazın keçdiği, mayenin keçdiği delik ne kadar daralırsa o kadar uzağa gider. Eyni təzyiqlə bilə. Dolayısıyla biz bunu takıp lifte minib yan tarafdaki olan adamın üzerine veririk şeyi. Ve bu maskeler çöle çıkan havanı təmizləmir. Dolayısıyla infeksiyanın tamam öz bizi koruyor ama karşı tarafı bizim məqsədimiz sadece özümüzü korumak değil ki bizden başka cemiyet karşısında da bir məsuliyyətimiz var. İnsanlar karşısında da bir məsuliyyətimiz var. Çölə çıxan havanı korumur. Deməli bunu kim takacak? Bunu xəstiyə baxan, xəstə olduğunu bilən ya da şübhəliyə baxan sağlık personel takacak. Xəstə bunu takacak mı? Yox. Xəstə bunu takarsa zaten yine takmazsa daha yaxşıdır. Yani bir metre mesela bir metre yarım mesafeye yayırsa şeyi bunu takarak daha uzak mesafelere yayacak. Xəstələr daxil bunu takmayacak. Həkim bunu necə takacak? Tibbatçı ya da təmizlik personeli necə takacak? Takacak. Çölə çıxır. Həkimin özünün xəstə olmadığını kimsə garantisini verə bilərmi? Mən verim. Yani o, bir heç birimiz belə bir garanti yoxdur, sığorta yoxdur. Üstüne cerrahi maska takacak ki filtreden çıkan çöle gideni sözsüz. Bunun normal şekilde, normal şekilde N95'in üstüne cerrahi maska takılmırsa infeksiyon yayılmasına sebep olabilir. İkinci, maskelerin müddetiyle alakadar dediği. Xəstiyə bakan hekimler bunu 8 saat istifade edebilir. Üstüne cerrahi maske takarak. Bu maskelerin istifade müddeti 2 saat, 2 saat yarımdır. Çünkü nefes verdikçe bu terliyir nefesimizden. İstanır, çöle düşen damlacık bizim nefesimize geçebilir. Ona göre bunu 2 saatte bir herkes değiştirebilir mi? Değiştirebilir. Dolayısıyla biz ne dedik? Bu maske hem içeri gireni temizliyor. Bəli. Hem çöle çıkanı temizliyor şey olarak. Dolayısıyla ben takıram, siz takırsınız. Karşımızdaki diğer kardeşimiz, bacımız da taktı. Dolayısıyla ortalıkta havada uçuşan hastalıklı ya da o ağız suyu damlacıkları olmayacağı için çöle çıkanı da tutur axı. Bəli. Dolayısıyla buraya da düşmediği için terlese bile toplumda herkes takarsa istifade müddesi uzanar. Aha. Yani ortalıkta damlacık olmaz. Ben danışarken ya da başka bir yoldaşımız danışarken, kardeşimiz danışarken ortalıkta gezmez. Ona göre bunu herkes takmalıdır, düzgün takmalıdır. Bunu sadece xəstiyə bakan sağlık çalışanı üstüne cerrahi maske takarak takması lazımdır. Dolayısıyla dar delikten çıktığı için hava eyni təzyiqle bile verirse ki eyni təzyiqle vermiyor. Bundan takmış insanlar bilir nefes almak necə çetindir. Çetin nefes aldığımız için biraz tez çıxardırıq da, təngi nefes oluruq, daha yüksek təzyiqle veririk, daha uzak mesafelere yayılmasına sebep olur. İkinci bir mesele elce istifadesiyle alakadar. Ciddi bir cemiyette məlumat, bilgi yetersizliği var. İnsanlar çok ehtiyat olmayan yere elce istifade edir ve belirlikle infeksiyanın yayılmasına sebep olur. Evvelce elce kim takmalıdır mövzusuna girelim. Elce necə takılmalıdır mövzusundan başlayalım. Hatta bir adım daha öne gidelim. Elce takmadan önce eller yuyulmalıdır. Dizinfekte edilmelidir. Elce takılmalıdır. Xəstiyə müdaxilə ya da xəstənin sekresiyasına, atıqlarına deyirlər də, Türkçədə. Müdaxilə olunursa, müdaxilə olunur, sonra elce çıxardılır, el dizinfekte edilir və sonra tekrardan yuyulur. Dizinfekte edilir və tekrardan yuyulur. Elceyi insanlar evden çıkarken elceyi takıp gezirler. Dolayısıyla kapıya tokunurlar, oradan keçirler başka bir şeye, lifte tokunurlar, dezenfeksiye edilen bir şey yoktu. Kapıdaki mikrobu lifte ya da başka yerlere taşıyırlar. Ya da buna belediyede, yemek sektöründe, gıda sektöründe işleyen insanlar elceyi takırlar. Marketlerde kasiyer kardeş bacılarımız takırlar bunu. Biz menden aldığı pula tokunur, Ahmet'ten aldığı elden hamısına tokunur. Dolayısıyla infeksiyon yayılmasına sebep olur. Bu insanların elce takmaması lazımdır. Koronavirüs deriyle geçen bir infeksiyon da öyle. Ağız damlacık yoluyla, yani havayla, nefesle bir de temas sonrası ağzımıza götürersek elimizi o şekilde ağız yoluyla, hazim yoluyla geçen bir teneffüs hazim yoluyla geçen şeydir. Yani derimize, elimize sürtmek yerine yanımıza koyacak 1 litre dezenfektanı, xəstiyə toxunduqdan sonra elleri düzgün şekilde minimum 3 mililitre dezenfektan, bir yanından bir fısırtıp belə bəlliler, el dezenfektanı, belə bir şey yoktu. Dezenfektanı 3 mililitre alacaklar eline,
Sürtecekler bu şekilde elin içine, parmakların arasına, elin arkasına, sonra geçirip bu arkaya, sonra baş parmağa, sonra bu parmağa, sonra tırnağa, buranın tırnağına, tırnaklar. En sonunda da elin bu hissesine her iki sürülecek ve ortalama 30-40 saniye zaman verilecek ki kurusun ve dezenfekte olsun. Dolayısıyla ele elcek takıp avtobusa mindim, oradan geldim, hastaneye mindim, özümü koruyorum, cemaati koruyorum, böyle bir şey yoktu. Oradaki afisyant kardeşimiz eğer elcek takıp benim gıdalarıma tokunup, sonra elceği değişmeden, elini dezenfekte edemeden Ahmet'inkine tokunursa, keçmesine sebep olur başkasına, Mehmet'inkinden. Bunu isteyerek edir demirik. Zaten bizim burada danışma maksadımız bu insanları mariflendirmek, öğretmek ve bunun karşılığında da bizi izleyen izleyiciler de izlemeyenlere bununla alakadar mariflendirmesi lazımdı ki sabah markette gördüğümüzde kasiyer kızımızı bilgilendirerek ki bir daha böyle bir sefe. İnsanlar zaten kimse isteyerek böyle bir şey edemez. Hamısı bunların bilgi, məlumat yetersizliğinden olur. Bizim de borcumuz insanları məlumatlandırmaqdır. Kamil doktor, maskayla bağlı bir sualım olacaqsa. Ben. Özünü sağlam hesab edilen insanlar düşünür ki, kızdırmam yoktu, yani ailede hiç kez xest edilir ve ben de xest değilim. Hemen o maskanı, dediniz ki, 2 saat yarım ortalama istifadə edilmeli. Eğer hamı takarsa, vaxtını uzatma olar. Yani 4-5 saatte kadar takma olar. Şekilde mesela götürür o maskanı, hiç kez xest değil düşünür. Qatdalayır, koyur cibine. Veyahut da eve gələndə asır bir yerden. Düşünür ki, sabah çıxanda olsa xest değildim ki, quruyacaq, yeniden istifadə edəcəm. Ne derecede təhlükəlidir? İndi bizden evvel bir nəfər öskürübdü. Havada damlacıklar var, düştü maskenin üstüne. Cibimize koyanda elimize bu arka tarafına tokunmamak lazımdı. Tokunuruk mu, qatdalayırıq mu? Sonra orada quruyur, quruyur. Quruyandan sonra biz nefes alanda aradan keçir damlacıklarla yine havayla toz şeklinde quruduqdan sonra nefesimize keçir. Bu çok tehlikeli bir şeydi. İlk başta insanlar koronavirüsün bir siyasi problem olduğunu, aslında bir hastalığı böyle bir şeyin olmadığını dediler. Biz yani insanların göz göre göre o zamanlar ben Türkiye'de ilk çıktığı dönemde de insanlar hakikaten çok ağır, çok problemli geçirdi. İnsanlar ölürdü bu işin içinde aktif, yani görev almış insanlardan biri olarak. İnsanları inandırabilmiyordu. Ama aşağı yukarı şimdi çevremizde buna inanmayan insanlar da özleri hastalanınca, kom kardeşten hastalıklar olunca bunun ne kadar ehemmiyetli olduğunu gördük, anladık. Yani benzer, yani bir yakınım mənə İnanla bunun gereksiz bir siyasi problem olduğunu söylüyordu. Bugün özü hastalandı, xayiş edir ki, bir hekim tapak bəli oldu, el oldu, filan hastalıkından filan yere keçmeye ne inye bilərik doktor? Sonuç olarak bizim yakınımız olması olunacak müalicəni değiştirmez, amaya aşağı yukarı eyni prosedür uygulanır. Ama inanmayan insanlar bir dəqiqə özleri onu yaşayırlar. Korunmak vacibdir. Peyvent gelene kadar, herkes aktif olarak immun aktif vəziyyətine gelene kadar bir şekilde hayatımızın istemesek de bir parçasıdır ve bundan korunmamız lazımdır. Yani, Kamil doktor, növbəti vereceğim suallardan biri bundan ibarətdir ki, yeni doğulmuşlar, bizim bu Ege Hospital'da doğmuş öbəsi fəaliyyət göstərir və orada da valideynler soruşur ki, doktor, biz uşağı evə apararken otaq temperaturu normalde neçə olmalıdır? Bəzi insanlar, çox nadir adamlar taparaq ki, otağı sərin saxlayır. Adətən uşağı evə körpə gəlirsə, ev çox isti olur. Hətta papaq qoyulur, üstündən köynək geydirilir uşağa ki, soyuq olmasın. Normal, optimal, və bu da təbii ki, uşaq təriyir, sonra yenə də soyuq alır uşağı, yenə xəstələnir. Optimal temperatur neçə olmalıdır? Gültəkin xanım, biz bəzən fərqli klinikalardan da temperatur bu şəkildə olsun, şəkildə fərqli yazılarla qarşılaşırıq. Bir kərə mən heç bir zaman şəxsi fikrimi söyləmirəm. Ya Amerikan Pediatri Akademiyasının, ya Türk Pediatri Derneği'nin, Neonatoloji Derneği'nin, ya da Avropanın önünde giden guideline'larının neticelerini söylüyorum. Şəxsən bəzi konularda farklı fikirlerim olsa bilə, ağzımdan çıkan cümle son 1-2 ilde yayınlanmış kaynaklara esaslanarak söylüyorum. Çünkü insanlara bəzən görürük ki, indi bizim çok təəssüf ki, həkimlər arasında da mən fikirləşmirəm, mən uşağıma bunu ilətdirmədim, nəvəmə bunu ilətdirmədim şəkildə fikirlər var. Belə bir şey olmaz. Sonucu olarak ispatlanmış. Bir adamın fikri yox, 10.000, 100.000 uşaq üzərində çalışmanın nəticəsini söyləmək məcburiyyətindəyik. İspata dayalı, kanıta dayalı tıb deyirlər də Türkçədə ispat olunmuş məlumatları söyləməmiz lazımdır. Türk Pediatriya Dərnəyi, daha doğrusu Türk Neonatologiya Dərnəyi
Optimal otak temperaturu yeni doğmuş bir bebeği olan otakta 26 derece məsləhət görür. 26 derece məsləhət görür. Çünkü hipotermiye girerse uşaq maddeler mübadiləsi pozulur, sürətlənir, farklı problemlerle karşılaşırıq. Çok daha yüksek olanda da tərliyə, tərvəzlərin ağzı tutulur, farklı dəri töküntüləri ya da hipertermi şeklinde karşımıza gelebilir. O yeni doğmuş bir bebeği olan evin temperaturu 26 derece çevresinde, 25-26, 27'yi keçmeyecek şekilde, 25'in altında çok olmayacak şekilde plan hedeflenmelidir. Bəs otağın havalandırması, Kamil doktor, neçə saatten bir hayatı keçirilmeli? Otağın havalandırması bu çok vacib bir mövzudur. Ortalama zaten biz hatta üniversitede 2001-2002 illeri söyleyirəm. Otağın havalandırması bir sosyal hijyene diye bir dersimiz var idi. Herkes sevmezdi. Ha. Otağın havalandırılması otağın havalandırması şartdı. Çünkü insanlar nefes alıp verirler. Otakta nemin miqdarı artır. Az önce danıştığımız kimi damlacıkların miqdarı artır. Ona göre en kısa zamanda, en kısa aralığı optimal şeylere göre, insan sayına göre değişir bu. Otağın temperaturuna, otağın rütubətinə bir çox faktora görə tez-tez havalandırılması lazımdır. Yani dəqiq bir saatte bir, iki saatte bir, kimi bir rəqəm söylemeyeceğim ama ne kadar tez o kadar yaxşı. Tabii ki havalandırarken uşağı otaqdan çıxartsaq daha yaxşı olar ki, məsələn, tutaq ki, qapını açıq, havalandırma qapını, pəncərəni tam açmazsan, bir hissəsini açarsan, yani o şekilde de illa yani hamımızın evinde o kadar komfort, o kadar çox otaq olmaya bilər, ama uygun şekilde illa qapını, pəncərəni taybatayı açıp havalandırmaq demirik de biz buna. Ya da bəzən deyirlər ki, uşağımızı açıq havaya çıxardaq mı? Tabii ki, eğer kürək yoxdursa, uşaq çox tərlidirsə, açıq havaya çıxartmaq lazımdır uşaq. İndi pəncərədən keçən güneş ışığı, ultra bənövşəyi şuaları tutur. Bəli. Cam deyək də, şüşə. Bəli, bəli. Elə də öyle. Uşaq dolayısıyla ultra bənövşəyi şuadan məhrum qalır. Ona göre çıxartmaq lazımdır, havalandırmaq lazımdır, ama her şey qərərində ve miqdarında. Biz ne deyirik? Bütün dermanlar dermandır. Miqdarında, qərərində. Yersiz versök, gereksiz, ehtiyacsız yere versök zəhərdir. Ehtiyac olan yerde vermesek de ondan yoxsun bulaxırıq. Bu şey oxşuyor. Su hayat kaynağıdır. Gidip özümüzü atak okyanın ortasına. Ölür yolda. Elə dönü. Ama yerinde miqdar, ya da Afrika'da susuz qalsaq yine orada səhranın ortasında. Ama yerinde miqdarında olan su bizim için hayat kaynağıdır. Çoxu da ziyandı, yoxluğu da ziyandı. Kamil doktor, 40'ı çıxmamış, 40 günü tamam olmamış uşağı yani havaya çıxartmaq olar mı? Tabii ki, çıxartmaq lazımdır. Neçə dəqiqə olmalıdır? Bunun bir dəqiqə, orada mən az önce bir neçə faktor dedim. Qışdı, yaydı. Havanın, yani çox külək var, yoxdur. Yağmurlu bir havada döyüldü. Yağmurlu havada çıxartmamaq lazımdır. Küləkdə çıxartmamaq lazımdır. Ama yenə, yani müəyyən müddət qalması lazımdır. Müddət olarak, başlangıcı olarak 5 dəqiqə, 10 dəqiqə ilə başlayıb yavaş-yavaş artıra bilərik. Ama sonucu olarak açıq havaya çıxartmaq lazımdır. Qapalı yerdə hava sirkulyasiyası da kifayət qədər olmadığı için sonucu olarak bu uşaqlar tam hipoksik kalır demək doğru olmaz, ama inkişafı biraz daha ləngiyir. Açıq eyvan. Tutaq ki, həyətə düşmək istəmir, açıq eyvana çıxardır. Mükəmməl, yani. Çox yaxşı. Həyətə zaten indi qışın bu dönəmində həyətə düşürmək çətindir. Ha, ama açıq eyvana 5-10 dəqiqə çıxart, bir hava dəysin. Ama üstün geyindirmək lazımdır, qərərində geyindirmək. Tərliyikən çıxartmamaq lazımdır. Bir də külək varkən çıxartmamaq lazımdır. Ha. Kamil doktor, uşaqlarda, yeni doğmuşlarda ən aktual mövzulardan biri də bu çanaq oynağının displaziyasıdır. Ya buna həkim, təbii ki, evde indi valideynler istəyirəm o tövsiyələri de verəsiniz ki, necə şübhələnə bilər ki, belə bir problem var, əgər xəstəxanada diaqnoz qoyulmayıbsa. Və həkim buna özü yalnız subyektiv olarak müayinə edərkən bunu diaqnozunu qoya bilərmi? Bu çanaq oynağın displaziyası xalq arasında çıxıq deyirik biz Bəli. Buna. Bu əslində çanaq sümüyündə, sirke kəsasında bu sümüyü bu şəkildə durur. Bu displaziya dediyimiz şey çanaq sümüyün üstünün tam inkişaf eləməməsi doğumda. Bunu tek mənalı artıq bütün dünyada, bu Amerika Pediatri Akademiyasında, Türk Pediatri Derneğinde məsləhəti budur ki, uşaq 4-6 hafta arasında gələndə bu çanaq oynağının ultrasəs müayinəsi olsun. Bəzi testler var ortopeddə. Onlar travmatik testler olduğu için bu dəqiqəti bundan kaçır. Bəzən ailələr deyir ki, budun arxasında olan büküşlər simmetrikdir, qatlantılar. İndi iki tərəfli çıxıq ola bilməz mi? Ola bilər. Simmetrik ola bilər mi? Ola bilər. Dolayısıyla bu ultrasəs müayinəsi ilə 4-6 həftə arasında ultrasəs müayinəsində bu çanaq oynağında displaziya var mı, yox mu, varsa buna görə önləm alınması ilə əlaqədar
Bu muayene olunmalıdır. Bu tek mənalıdır. Oradaki büküşlerdeki simetriye ya da o travmatik de ortadan olan Barlow kimi testler biraz but başının o qidalanması biz biliyoruz orada anatomik olarak indi izleyicileri yormayak orada bir ince bağla geçir but başının şey bağı. Bazen travmatik olarak pratikte karşılaşmasak da kitabı bilgi olarak travmatik olduğu için çok o testlere ağır məsləhət görülmür. Daha çok ultrasəs müayenesi daha az travmatik olur. Heç travmatik olmadığı için ultrasəs müayenesinde bucaklara bakılır. Displaziya var mı yok mu? Varsa da vaxtında önlem alınır. İndi burada problem nədir? Bir, diagnozu vaxtında koymak. Erken diagnozdan sadece alçı ilə, langet ilə karşısı alınırken gec kalınarsa buradaki displaziya çıxıq. Xalqalaşdan çıxırsa, o zaman ağır əməliyyatlar olması lazımdır. Ayrıca bəzən ailələr deyir ki, ginekoloq doğumda nə tərk çəkibsə bunun budu çıxıbdır. Bir kere bud oynağı, bud oynağı anatomik olarak bədənimizin ən qorunaqlı oynaqlarından biridir. Ağır travma, ağır belə yüksək mərtəbədən düşmə, trafik qəzası olmadığı müddətcə bu buradan çıxartma, çəkərək çıxartmaq imkanı yoxdur. Bu anatomik bir inkişaf qüsurudur. İnkişaf qüsurudur. Və nə vaxt problem olur? Bizim nənələrimiz uşaqların ayağı düz olsun deyə bəliyirlər, uzadırlar, ayaqları bir-birinə yapışdırırlar. Belə düşünək, but sümüyünün başı, boynu, başı, sirke kəsası, çanaq sümüyündə olduğu yer. Normalde ayaqlar belə durur. Keçmişdə biz görürük də, bəzən nənələrimiz uşaqların ayağının altına bir şal salıb, ayralayıb bellərindən asırdı, qadından asırdı. Ne olurdu? O çanaq yerində durur. Biz bunun əksi deyəndə, beli deyəndə görürsünüz but sümüyü. Eğer ayaklar birbirine yakınlaşırsa bu yuvasında, sirke kesesinden bu şekilde çıkmaya sebep olur. Bu şekilde çıkmaya sebep olur. Buna göre de bu olmasın diye biz diyoruz ki uşaqlara üstə yarım belə ilə söz bile ilkili boyanmasın diye bu sümüklərin sərbəst bırakmak lazımdır. Ayakların sərbəst kalması lazımdır. Belək ya da qumdaq deyilən şeyi ayaklara sarmamak lazımdır birbirine. Ayak düz olsun diye bu şey ayakları birbirine yapıştıranda bu çıxı ileride bel eğilir. Uşaq eğri eğri gezmesine sebep olur. İnanırım sizce hiç o ayak düz de olmur. Ne dese o? Eğri o daha eğri olur. Ama ümumi quruluş eğilir ve gelecekte bu uşaq ağır ameliyatlara mühtaç kalır. Belki de yüngülvari displaziya var. Sadece ayakları uzak kalsa bile hiçbir problem olmayacakken yaxınlaşdırınca budu yerinden çıxardırıq biz istemeden, aile yani istemeden çıxardır ve uşaq ağır ameliyat olur ya da fikirləşək kız uşağıdır, ileride çanaq eğilir, ileride normal yolla an olacak bir uşaq məcbur ameliyat olmaq məcburiyyətində kalır. Farklı problemlerle de karşımıza gələ bilir. Azdı mı? Az da öyle. Bizim kentte belə deyim de 500-600 nəfər, ben uşaqlığımda bilmedim ne olduğunu ama sonradan böyüyünce başa düştüm ki 500-600 nəfər adam var idi. Səhvləməmsə bir nəfərdə belə bir şey var idi ki bu sümüyü bildiğin çıxmışdı yuxarıya doğru. Bunu həkim olandan sonra bu çanağın displaziyasını öyrənəndən sonra nə olduğunu bildim. Uşaqken bilmedim ama belə şeylə qarşılaşıram. Özü baxıb diagnoz qoya bilirmi bu patologiyaya? Ortaloni Barlow kimi testlerle, travmatik testlerle biraz bizi şeyleyebilir, şüphelendirebilir ama ultrasəs müayenesi şarttır, tek mənalı. Bəzən aileler bize Instagram'da da bu şeyin adı yorumlar yazırlar, doktor siz birinci ay deyirsiniz, bize kimse üçüncü ay dedi, bu şekilde tek mənalı bu uşaqda birinci ayda olacak, eğer onun növləri var da ciddi növdürsə langeti alınacak 3 ay ve daha sonrasında 4 ay yani tamam 4 aya kadar ultrasəs müayinəsi oluna bilər ama ne kadar erken diagnozunu koysan o kadar vaxtında müalicə ilə sen bunu sadece gipsle ya da langet deyə gips deməyona şeylərlə xüsusi cihazlarla qarşısını alabilirken gec qalınca əməliyyat məcburiyyəti 3 ay kim deyirsə səhv deyir tək mənalı. Bir aylıkken bir ay yarım arasında olunması lazım, vaxtında müdaxilə olunması lazım. Ultrasəs müayinəsi 4-6 aya kadar, ama normalde 4 aya kadar tekrar oluna bilər. Yani bir uşaq daha önce gitmeyip 3 ay yarımda gelipse, ben yine bunu 3 aylıkken gec ziyanın arasından qayıtsın, xeyirdir diye ultrasəs müayinəsinə göndərə bilərəm. Əhməd ya da Vəli doktor hamı göndərə bilər. Düz göndərməsi düzgündür. 3 aya yox, 1 aylık elətdirməyib 3 aylık elətdirmək doğru bir şey deyil. Minnətdarım Kamil doktor. Yenə də söhbətimiz var oldu və suallarımın bir çox səsi qaldı növbəti verilişimizə. Minnətdarım, təşəkkür edirəm sizə. Çox sağ olun. Hörmətli tamaşaçılar, bugün biz uşaqlarda olan bir sıra problemlərdən danışdıq və əlcək və maskanın düzgün istifadəsindən danışdıq. Verilişimizin qonağı isə EG Hospitalda fəaliyyət göstərən, Türkiyədə təhsil almış və orada uzun müddət fəaliyyət göstərmiş uzman pediatr neonatoloq Kamil doktor Şərifov idi qonağımız. Öncə səhhətimiz. EG Hospitalın Amerika ve Avropa standartlarına cevap veren
Reproduktiv Sağlamlıq və Doğuş Mərkəzi xidmətinizdədir. Mərkəz xaricdə təhsil almış professional həkim və orta personal heyəti ilə aşağıdakı xidmətləri təqdim edir. Fizioloji və ağrısız doğuş, keysəriyyə, neonatoloji reanimasiya. Buradakı ən müasir avadanlıqlar hətta 24 həftəlik vaxtından əvvəl doğulmuşların qəbuluna imkan verir. Sağlamlığınız sağlamlığımızdır. Əlaqə nömrəsi 11 17.